Uşaqların virusa yoluxma faizi aşağıdır. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsinə görə 12 yaşdan aşağı uşaqların maska taxması valideynlərin ixtiyarına verilib. 12 yaşədək şagirdlər maska taxmayacaq, çünki bu az yaşlılar üçün virus mənbəyi ola bilər. Bunu Təhsil Nazirinin məşvuri Rüstəm Ağayev COVID-19 pandemiyası dövründə təhsil müəssisələrinin fəaliyyətinin təşkili ilə bağlı keçirilən brifinqdə çıxışı zamanı deyib. Biz düşünürük ki, maska taxılmasını dərslər başlayanda biz daha çox valideynlərə, eee, yenə də valideynlərə bir tövsiyə verəcəyəm. Ona görə ki, burada bir neçə məqam var. Ə, maska özü ə, balaca uşaqda elə virusun ə, mənbəyinə çevrilə bilər. Ona görə ki, maskanı gərək hər gün ə, dəyişmək lazımdır. Bir dəfəlik istifadə olunan maskalar ümumiyyətlə onu çıxartdınsa ümumiyyətlə sən onu istifadə edə biləməmlisən. Ona görə burda sual ondan ibarətdir ki, biz o maskaları kütləvi şəkildə uşaqlara desək ki, valideynlər ki, uşaqlar maska taxmalıdırlar. Sabahları biz o infeksiyanın yayılmasına da töhfə verə bilərik. Ona görə bizim tövsiyəmiz odur ki, 12 yaşdan aşağı olan uşaqların məktəblərdə maska geyməyi, yenirəm ki, tövsiyə xarakterlidir və valideynlərə buraxılır.